Bərdə sakini Dilarə Ağayeva oğlunun qaraciyər sirrozundan əziyyət çəkdiyini deyir. Dilarə Ağayevanın sözlərinə görə, maddi durumları çox ağır olduğuna görə oğlunun müalicəsini apara bilmir. Dilarə Ağayeva imkanlı şəxslərə müraciət edərək oğluna kömək olunmasını istəyib. Mən Ağayeva Dilarə, Bərdə rayonunun Ləh kəndində yaşayıram. Oğlum Söyünüb Sar, 2 ildən artıq ki, qaraciyər sirrozudur. Sizdən xahiş edirəm. Mənim imkanım çox pisdir. Heç cürə imkanım yoxdur. Aldığım bu evə gələn maaş, pul, bir mənim pensiyamdır. Onu da banka qoyub, pul götürüb, kredit götürüb, oğlumu dava dərmanına vermişim. Artıq o da qutarıbdır, yoxdur. Qonşulardan mən, qonşular köməklik eləyir bana. Qonşular, kəndimizin cəmaatı. Mən 20 qəpik tapıb çörəyə verib, balama yedizdirə bilmirəm. Mən bir elə imkansızam. Balamın yaşamağa evi də yoxdur, yeri də yoxdur. Heç bir yerdən bu evə bir manat maaş gəlir yoxdur. Sizdən xahiş edirəm, sizə qurban olum. Sizin başınıza dönüm, sizdən xahiş edirəm. Sizə yalvarıram, diz çökürəm qarşınıza. Yalvarıram sizə, balama köməklik eləyin. Hərəniz bir manat, iki manat balama köməklik eləsəniz, bəlkə balam bu beladan qutarar. Mən də istəyirəm balam ölməsin, balam yaşasın. Sizə qurban olum. Hacılardan, hacı xanımlardan, namaz əhlindən. Namaz əhlindən, qeyrətli oğlanlarımızdan xahiş edirəm. Qarşınızda diz çökürəm, yalvarıram. Mənim balama köməklik eləyin.